Ne tersen? Hadi başva nədir? Başıma dönüm de yani. Uşaqlar ekranlara tıklayın, hediye atın, destek olun. SS, teşekkürler SS. Başıva. Herkes destek olsun, gaz öpürəm. Atmasın da. Mənə də dəstək olun uşaqlar, unutmayın məni. Nuş olsun. Gəl sənə də olsun. Ne gözəl burnu var. Mənim heç elə qəşəng burnum yoxdur, nə var? Dimdik. Nəinki burnum, nəinki burnum. Məndə elə şeylər var ki, məsəl üçün Məsələn, çox adamda o yoxdur. nədir ki elə? Üçüncü ayaq. Üçüncü ayaq nədir? Mən planetdən uzaq. Üçüncü ayaq. O nədir mən? Üçüncü ayaq nədir ay xanım? Məndə ayaq görmür. Tek 2 dənə ayağım var. Üçüncü ayaq. 2 dənə də sağ sol. Başqa ayaq yoxdur. Yoxdur. Neysə, biabır olmayaq, başa düşmədi. Ay nə edin? Vaqa, Hə? uzun burun kişisən, yoxsa qısa burun? Uzun burun. Balaliyə oxşuyurdum da burnum. Kəstirdim. Balı. Nə boyda? Allah. Balali deyirdilər də mənim əhlədə. Az gülmə, indi kayd edib paylaşarlar, balali ikimizi də yığar. Balalı məni neynir? Balali doğrudan da səni eyniyir. Hədə. Həm Niyə mənim istəyirsən, mən ətli, butlu, mutlu bir kişi istəyirəm həyatıma. İstəyirəm ki, belə əlimi vuranda üstümə ət gəlsin. Yəni belə arıq olanda sümükləri adamı batır. Yəni belə düşün qoluna girirsən, sümüyü sənə batır. Ətim fikirləşmə, kişinin oğlanlığın fikirləş, mujikliyin fikirləş, oğlan maraqlıdır, oğlanlığı ondan üstündür. Kişi də, yəni kişi, ağzında kişi deyirəm. Kişinin sən arıqlığına, köklüyünə baxma, mujikliyinə bax, oğlanlığına bax. Vaqa, eşidirsən, o heç, o kişi olacaq, mərhəmətli, vicdanlı olacaq. Onu qoyduq bir kənara, deyirəm ki, hündür boyu, enli kürək, əhdi canlı. Ay bala, o qədər enli kürək hündür boy var ki, bir işə yaramır. Özün gözəl bir. Həm də deyirsən. Hündür boyla deyil. Əsas odur ki, kişi kimi kişi olan. Mujik. Vurdu mu, səsi hiss edirsin, ətrafa yayılsın. Ha, düzdür. Nə bax, yolka qurmusan uji. Hə, ona bax. Ay, dekabrın biridir, bəlkə evdə olmayasan, bəlkə evdə keçirtməyəsən hələ, nə tez qurdun yolkanı? Sən mən niyə qarğış edirsən? 2 uşaqlı anayam mən. Niyə qarğış edirsən mənə? Nə olsun, mən Şuvalana gedəndə uşaqsız ataydım, 2 uşağım var idi, xəstə. Mən yanımda deyil ha, mənim yanımdadır uşaqlarım. Nə olsun, yanında deyil. Yo, mən neynəmişəm ki, başa düşmədim. Vapşe deyirəm də, indidən yolka nəyə qursan, özünü göstərsən ki, yəni bayramı evimdə keçirmək istəyirəm. Görürsən ki, hələ yolka zat qurmamışıq. Nə xəbərdir? Vaqa çox şirinsən, bilirsən də. Desənə. Sənin neçə yaşın var? Səncə? 22-23. 25. Allah, Elə gəl adam- 22-23-ünü attım da. Sənə 20-dən yəni o tərəfə yaş versin, gəl nə deyirsən? Marketdə dayı mənə siqaret vermirdi. Deyirdi, vəsiqə ver, sonra verim. Quran haqqı. Bilirəm də, çünki uşaq oxşayırsan. Ay, yolkanı nə ilə qurum ay uşaqlar? Gedim razım meşəsindən ağaç mı kəsim gətirim? Yoxdur, hələ yolka. Alimenti verim, sonra yolka alım da. Aliment orada zırranıb üstümdən noyabr ödəməmişəm. Bugün dekabrın biridir, deyirsiniz yolka qur. Hansı pulla qurum bala? Alimenti verim ki yolka alım da bir. Dekabrda girdi, ala 2 ayın. Çayın alimi, orada çox şey deyirlər. Orada deyirlər ki, vaqa kukladır. Sən inanırsan kukladır. Yo, amma sənə köklü qəşə yaraşar ha. Kökəm də. Arıqam. Arıqsan. Nəyim arıqdır? Biz yan-yana gəlsək, sən məni yox, mən səni qucağıma ala bilərəm. Əmə elə hamı qucağına alır, tullayır bir tərəfə də. Vaqa, mən verim Qucağıma ya. alır, tullayır, nə idi?
Vaqa mən verim yolka. Neynirəm az zırtıq. Keçən ilki yolkavı atmısan padvala, bilmirsən çıxardıb o zibili nətər rədd eləyəsən. Verib mənə təzə yolka almaq istəyən. Vızı da zərifə də deyəsən ki, itirmişəm. O yolkanı tullamışam. Kırısa yemişdi padvalda. Neynirəm az o yolkavı. Keçən ilki iti oxşayan yolkavı. Özün bəyənməmişdin keçən il. Sən cəmaatın evli olduğunu hardan bilirsən? Nə bilirsən əri var? Az izləyicimdir də bilirəm. Yolkasını çəkib profilə qoymuşdu. Yo, şübhələndim sən. Elə bir ki, nəsə bir tur elə bir atıb gəlmisən. Az mən tur atıram. Səni zərli qalmayasan elə. Nə oldu? Qan gəlir? Ha da üzümü qırxmışam indi. Elə. Həmişə gözəllikdə, həmişə təmizlikdə. Harası gedəcəksən deyəsən. Yəni dekabrın 1-də indi 24-ünə kimidir bizdə getmək vaxtı. 24-ünə kimi getməsən evdə. Allah gedəcək yoxsa özünü atdıracaqsan yəni. Qaşınırsan. Ay mən Rusiya deyirəm. Siz elə hər şeyi pisə yozursunuz. Ay, dekabrın 1-dir. Anamın əzizana Allah hər birimiz qorusun. Ya Rəbbim, ya Rəsulallahım, sən bizi şeytandan, düşmandan, biz insanlardan qoru. Ya Rəbbim, dekabrın 1-i girdi. Ya Rəbbim, sən bizi qoru. Ya Rəbbim, amin. Bu ili evimizdə keçirdək. Ya Rəbbim, amin, amin, ay amin. Şey oxşayır, mobesi o arvadları olur, məhəllədə oturub dua eləyirlər, gəlib gedən arxasından danışırlar. Kopya onlar kimi dua eləmədi bu. Mənə bax, sən Allah kişi kimi hərəmiz bir-birimizə sual verək. Dürüst cavab verməyənin mənliyində problem var. Sən Allah gic-gizə suallar olmasın, hə? Yox Allah, mən məzələnsən, mən görmüsən birdən ki, söyüşlə, zatla, nəyəsə təbliğ edeyim. Məzələnsən. Bax, kartında nə qədər pul var? Sən də mənə əvəzində bir dənə Liboy sual versən deyəcəm. Amma düzün. Kartımda hələ pul yoxdur. Həqiqətən deyirəm, bugün çox dəstəyim olmayıb da. Amma mələyin kartında elə 2-3 min pul var. Nətər yəni? Yox. Şimdi məndə Allah olsun. Xırdalandakı mələyi. 2500 kreditə borcum var. Ağlama da. Dekabr təzə girib üstümə ağlama da. Pərdə. Kimi dinləyirsən? Az və yaxşı bu Laçında və bu Laçında çumda qızıl alan adamlar kimlərdir? Bütün günü cəmaət kommentdə ağlayır, pul yoxdur, pul Məndə yoxdur. qızılı var. Anamın əzidanı getmişəm Laçın ticarət mərkəzinə. Lambardda olan bir sepim var idi. Onu götürüm. Laçın pres. Çum pres. Və bu ağlayan cəmaət hardadır? Anamın əzizanı yalandan elə hamı ağlaşır. Hansı qızıl tükanına baxsan presdir, sən öl. Eşidirsən məni? Görsən, bax kasıbçılıqdan daş daşıyıram üstümdə. Başqa da heç bir şey yoxdur. Bu daşa 1000 dənə nəfəs oxutdurmusan sən. Yo, prosto yəni pullu kişi istəyirəm belə oxuyub cad eləyib özümə bağlayım. Oxumusan da o sinəndəki daşa. Heç kim yoxdur, həyatımda kişi yoxdur, təkəm özüməm, heç kim yoxdur. Neçə vaxtdır təksən, məsəl üçün tək yaşayırsan? Yo, ümumiyyətlə tək yaşayıram uşaqlarımla, amma belə həyatımda 2 ildə heç kim yoxdur. 2 ildir yalnızsan? Bəli. Mən 4 gündən artıq tək qalamıram sən öl. Necə yəni? 4 gündə ta 3-cü gecə heç özümü kinoya baxa-baxa ötüşdürürəm. 4-cü gündən sonra yəni ujeta qalanmıram mən. Tək Qurana and olsun. Mənim ürəyim partlayar, ya Allah and olsun. Kim məndən ayrılır, ayrılsın. 4-cü gündən sonra mən özümə kimisə tapıram. Mən tək qalamıram. Necə tapırsan? Yaxşı, necə tapırsan, o yollarını mənə də öyrət. Az nə bilim, girəm direktə baxıram əvvəl yazılan mesajlara, sonra nə bilim çıxıram çöldə maşınla beyin zadım belə əlimi şüşədən çıxardıb belə gəzirəm yavaş-yavaş. Kiməsə belə nə bilim belə zad eləyirəm. Nəsə də bir şey olur. Elə qaş gözə gələn var ki maşına. Nöş gəlmir. Baxır adama. Sən qaş göz eləsən sənə kim gələr? Nə düz deyirsən? Mən qaş göz eləyim ki, o qədər düşüb bitmişəm ki, kiməsə yalvarım qaş göz eləyim. Mənə bax, sənə direktə heç kim yazmıyor ki, nə qəşəng xanımsız. Göstərim sənə direktimi. Göstər. Dur. Yaxşı, biri ilə niyə danışmırsan ki, sev də? Pullu kişi yox da, hamısı şeydir.
Ne Hamısı olur ve pullu axtarsınız. Ne olur ve pulsuzlara ne olur? Pulsuzların ürəyi var. kəsəsidir. Sən iPhone 17 alsın. iPhone 17 ala bilmir, iPhone 17'nin kabrasını alacaq. 3-4 ilə də Bak, yukarıdaki mesaj sayısına bak 893. Az nə olsun, necə mən göstərim 1000 plusdur. Onunla nə olur ki? Cəllabada salam deyir, Beyləqana salam deyir. 1000 plusdur məndə. Biri deyir Cəllabada salam deyir, biri deyir Beyləqana salam deyir. Mesaj yığışıb olub 1000 plus. Səndə elədir. Məndə deyir ki, biri deyir öpərəm, biri deyir qoxlayaram, biri deyir gəl gedək, biri deyir nə qədər verim, o birisi deyir necəsə mutu, bu birisi deyir salam, o birisi deyir möcüzə xanım. Oxuyum danışın. Kiloların başına. Və deyirsən, görürsən deyir nə qədər verim. Yəni nəsə çətinliyim varsa deyir pul verim də. Mənə heç direktdə yazan yoxdur ki, nə qədər verim. Mənə desələr nə qədər verim, deyərəm nə qədər imkan çatır, çox ver. Dalan vaqa nədir? Bu da içi bacarını itirib gəlib. Dığının yerinə sıya, salam vaqadır. Xəstəyə bax, yenə içi piçkidən gəlib canlıma. Dalan vaqa. Dalam nədir? Salamdır, xəstə. Dıyla sığının yerini səhv yaz. Bəlkə balam yazmaq istəyib, balam vaqa. Balam. Balam da olar. Ekranı tıklayın. Uşaqlar ekran tıklayın. Həyat kiraya ödəyən var. Allah haqqı yoxdur. Özüm ödəyəcəm. Hələ kreditim də var. Yoxsa. Bundan sonra bir 3 sezon kiraya pulun qıraqdadır. Mən sənə deyirəm. Kimdir ki o? Sənin. Olmasa 3 sezon kiraya pulu qıraqdadır. Nə oldu? Hesablayırsan, hesab kitab aparsan hansı ilə kimidir? Az indidən yolkanı quran adamın əlbəttə ki qıraqda pulu var. Biz niyə yolka fikirləşməmişik indiyənə kimi? Ay Allah. Dekabrın 1-idir yolka qurmusan. 15 manatlıq yolkadır da çox bahalı bir şeydir. Ay bala, indi biz niyə ala bilmirik bəs 15 manatlıq yolkanı? Demək ki, hələ ki veririk. Ona ver, buna ver, buna ver, hələ yolkaya verə bilməmişik. Çünki sənə yolkaya ehtiyac yoxdur. Evdə keçirtmirsən axı ona görə. Bura nədir? Bura hinzatdır. Yox, deyirəm ki, mənə bax, evdə tapılmışsan axı ona görə. Evdə tapılmıram. Harda tapıram? Şuvalanda tapıram. Hardayım? Evdəyəm də, ay bala. 350 deyirəm öyə. Hədə mənə bax, Ha. mən də dövmək istəyirəm. Eləyərsən mənə dövmə. Az heç kimi döyüb eləmə. Xəstəsən, dekabr ayında ki məsəl qaldırarlar. Elə yox, deyirəm ki, mən də istəyirəm də tatu. Hə, tatu istəyirsən. Elə bildim kimsə döymə. Mənə bax, nə tatusu istəyirsən? Dodaq, dil burada olur ya ondan. Hara var? Yo, sonsuzluq istəyirəm, sonsuzluq belə qoluma. Bir də kürəyimə də mənə bax, kürəyimə də kəpənək. Onsuz da baxan bilir də kəpənək vəziyyətindəsən. Neysən kəpənək? Niyə ki? Kəpənəyə nə olub? Niyə kəpənəyi pisə yozursunuz? Bax, soruşmaq ayıb Kəpənək olmasın. deyir ki, kəpənək qısa ömürlü incə məxluqdur deməkdir. Yalan söz belənət. Hamı kəpənəyi pis başa düşür, amma yəni ki, Allaha and kəpənək olsun. Kəpənək var ha. Gir kəpənəyin mənasına bax. Dərin mənası var. Qurana and olsun. Bizim ölkədədir. Kəpənəyin şıntırını çıxardıblar. Hə də işte mən də onu deyirəm də. Mən Türkiyədə maraqlanmışdım, heç kəpənəyi pis gözlə baxmırdılar. Gəldim burada kəpənəyin də şıntırını çıxardıblar. Az nə Mən də olur hədiyyə istəyirəm kəpənəyə? dostlar, mən də hədiyyə atında. Uşaqlar hədiyyə atında da. Olmadı ki. Mənim bütün həvəsdən qaçırdır sizə. Anamın əzizana həvəsdən düşürəm. Dəstək olun da biraz. Eşitirsən? Hə. Hə, bir dənə şir istəyirəm. Mübariz, öpürəm ay mübariz. Şir istəyirsən? Ruslan öpürəm ay Ruslan. Hədiyyə atın uşaqlar, biraz dəstək olun da. Həvəslənім, danışaq, gülək. Qazi öpürəm ay Qazi. Qazi Məmməd. Öpürəm ay Məmməd. Başuva Məmməd. Vaqa ad günümdə. Uyuz səni qara mərimərdən baxasan, nətərsən? Ad günün mübarək, bambalı. Neyniyim? Nətər təbrik edeyim səni? Bax, bu boş ciblə necə təbrik gözləyirdin məndən? Ağ mərmərdən baxasan, yetim.
Hə, denən görüm, saçıvı neynəmsən, ukladka eləmsən güya. SS təşəkkürlər. Hədiyyə atın hədəfdən başın. Nəyin var? Qəşəng saçım var. Qəşəng saçın var. Hə. Saçın öz saçındır, belə dartıb eləsən düşməz. Yo, parik deyil, amma öz saçımdır. Ya valla. Sənin cibin hava dolu olacaq, bilmirəm. Fatih nə xırıldıysan? Nəcəf Fatih var, siz var ha. Anamı necədən çox qurtdu, çox bilmiş adamsınız. Saç dartmağı da yozdular. Qaziyə bax, o da hələ çox bilmişdi. Parikdir, sən Allah saçın. Dartsan da oradan düşər saçın. Sən niyə dartırsan ki, mənim saçımı başa düşmədim? Ay bala, parik olsa belə dartsan düşür də, ona görə deyirəm. Yo, indi elə pariklər var ki, düşmür. Rezinlə zatla, zajemlə zatla bağlayırsan. Saçın belə elə görün parikdir. Master əksiz. Qaynaq da dincəl bu. Dəmirlə, Yo, o birisi ilə. kleylə. Hədə yapışdırılma yoxdur, belə çevirir. Bu heç adım bilmirəm. Ondan. Hə, Vaqa. Ay Vaqa. Hə, Öpürəm səni. Gedirəm, hələlik. get, başuva, başuva. Hətta başıma pis yazılır, elə demə. Başıva dönüm deməkdir, xəstə. Hər şeydə pisə yazın. Yaxşı, bay. Hələlik xalaşqa. Alaşqa. Başqa. Vaqa əridir. Gör nə günə qalmışam da. Xalıya əriyirəmsə, gör mən nə gündə, nə vəziyyətdə hiss edirsiniz. Mənim vaqa əridir. Kül mənim başıma ki, belə xalıya ərimişəm. Gör nə gündəyəm, mən. Kül mənim başıma, yerə soxun məni. Gör nə vəziyyətdəyəmsə, xala mənə öpüş göndər, deyir, vaqa əridir. Mən yəni o vəziyyətdəyəm, o qədər düşmüş görsən. Mən G90 sürəm, ala. Range Rover sürəm, ala mən. Mən Moykan qabağımda dururam, Range Rover verirlər ki, bir dənə bunun bir quruqat suyu qurusun, gət saxla yerində. Mən Range Rover sürəm, xəstə. Məhəllədə nə qədər hörmətli uşaqlar var, G90 zat sürənlər, hamısı Moykadan çıxardır, maşının açarını verir ki, qaqa bir quruqat suyu tökülsün.